1992-ci ildə erməni silahlı birləşmələrinin işğal etdiyi Şərur rayonunun Günnüt kəndi 26 ildən sonra ordumuzun nəzarət altına keçib. Artıq 26 illik yurt həsrəti sona çatan kənd cəmatı doğma yurtlarına qayıdıb, yaxınlarının məzarlarını ziyarət ediblər. Günnüt məzarlığında 26 il sonra Quran oxunub. Əlahiddə İmumqoşun ordunun mətbuat xidmətindən verilən məlumata görə, mayın son günlərində Şərur rayonunun Günnüt kəndi və ətrafındakı mühüm strateji əhəmiyyətli yüksəkliklər əlahiddə İmumqoşun ordunun əks həmlə əməliyyatları ilə işğaldan azad edilib. Bununla da ordumuz daha əlverişli mövqelərə sahiblənib. Xunut dağı və Ağbulaq yüksəkliyi. Daha sonra isə Qızılqaya dağı və Mehridağ işğaldan azad olunaraq Dərələyəz mahalının Arpa kəndi nəzarət altına keçib. Ümumilikdə 11 min hektara yaxın ərazi nəzarət altına alınıb. Bu ərazinin isə 8 min hektardan artığı əkin üçün, xüsusilə dəmiyə əkinçiliyi üçün yararlı ərazilərdir. Şərur rayonunun Günnüt kəndi nəzarətdə saxlamaq imkan verən, dəniz səviyyəsindən 1683 metr hündürlükdə yerləşən Qızılqaya yüksəkliyinin ən böyük strateji əhəmiyyəti isə İrəvan, Yexiqnadzor, Görüz, Laçınxankəndi avtomobil yolunun ordumuza nəzarət etməyə imkan verməsidir. Ərazinin etibarlı müdafiəsi və təminatı məqsədi ilə 50 kilometr yeni yol çəkilib, 50 kilometrdən artıq yararsız yollar isə bərpa edilib. Strateji əhəmiyyətli Arpaçay su dəryaçasının taktiki cəhətdən etibarlı mühafizəsinin təşkili üçün yüksəkliklərdə yeni müdafiə mövqeləri qurulub.